təqsimatda bölürüyorlar. Ona niyə görə sufilər razı olmur oyuna? Razılaşmaları bölgünün. Bax kardeşim, istər sufilər olsun, istər əhl-i sünnə müxalif olan bütün firqələr, Əşari, Məturidi, bunlar hamısı tohidin 3 qismi ilə bu təqsimatla razılaşmırlar. Və səbəb var. Təbii ki, belə deyil də, yəni, niyə razılaşmırsan ki? Niyə? Nə problemdir ki? Məgər tohidin bu 3 qismi başqa dindən götürülüb, başqa kitabdan götürülüb, yuxuda görüblər bunu. Yaxud məsələn, kimsə özündən kəşf edib bunu, tohidin 3 qismini. Bunu hansısa şair, nə bilim, kimsə deməyib ki bunu. Tohidin 3 qismi Allahın kitabındadır. Düzdəxi, Allahın kitabındadır. Rububiyyə tohidi Allahın kitabındadır. Ki Allah subhanahu ve teala rububiyyəsində təkdir. Feillərində təkdir. Yoxdur? Kitabda yoxdur axı? Odur. Deməli bu var da üluhiyyə hardadır ki? Üluhiyyə tohidi. Bunlar hansı qismlə razılaşmırlar? Səncə Fərhad. Üluhiyyə. Yəni, düz deyir. Yəni, tohid 3 qismə bölünür. Bunlar nə deyir bəs? Bunlar deyir 2-dir. Yaxud 1-dir, 2-cini 1-ə salırlar. Ayranda 2 eləyiblər. Adı və sifətlər və rububiyyə. Bu 3-cü üluhiyyə. Problem budur. Bunu siliblər. Sən böləndə 3-ündə deyirsən axı. Deyir, bu təqsimat batildir. Və bu təqsimat niyə batildir ki? Haradan götürülüb? Rububiyyə kitabdadır. Razısan, deyirəm, razıyım da kitabdadır. Adı və sifətlər, Allahın adları, sifətləri haradadır? Kitabda bu tohid, yəni təkdir Allah. Leysə kəmitlihi şey, hə? Həl tə'ləmu ləhu səmiyyə və ləm yəkun ləhu kufuqan əhəd. Kitabdadır da, üluhiyyə haradadır ki? Yəni, üluhiyyə nə deməkdir? Allah ibadətə haqqı çatan, layiq olan tək Allahdır. Bunu haradan götürmürsən, Fuad? Nə problemdir ki, yəni? Qul innəmə uhiyyə iləyyə innəmə iləhukum iləhun vahid fəhəl əntum muslimun de, mənə vəhiy edilir ki, həqiqətən sizin ilahınız bir ilahdır. İlah nədir? Ubudiyyə, üluhiyyə, ilah, məbud. De ki, mənə vəhiy edilir ki, sizin məbudunuz tək ilahdır. Məbud, üluhiyyə, Qurandadır. Fəhəl əntum muslimun, siz müsəlman olacaqsınız. Yəni, Allahı üluhiyyədə təkiləşdirib, ibadəti yalnız ona yönəldib. Müsəlman olacaqsınız axır əvvəl. Haradadır bu? Kitabdadır. Yəni, belə deyim, qardaşım, alimlər kitaba baxanda, Qurana, görüblər ki, tohid 3 qismdən kənara çıxmır, 4-cü yoxdur. Və ona görə də asanlaşdırmaq babından, yüngülləşdirmək daha rahat olsun deyə, sadə versinlər deyə, deyiblər ki, tohidin 3 qismi var. Bu 3 qism, buna nə deyirlər? İstiqra yolu ilə bilinən məsələdir. Burada problem yoxdur. Əslində burada problem yoxdur. Onlar da bilirlər ki, əslində burada problem yoxdur. Çünki bu kitabdadır. Məsələn, o qədər məsələlər var ki, şəriətdə onlar istiqra, yəni araşdırma, baxılandan sonra, araşdırılandan sonra, baş vurandan sonra görsənib, alınıb. Şəriətdə o qədər məsələlər var ki, istiqra yolu ilə başa düşülüb, götürülüb, namazın rukunları, müstəhəblər, vacibatdır. Bunlar hədislərdə gəlib. Yox, baxıblar hədislərə alimlər, istiqra ediblər, bu nəticəyə gəliblər. Onlar özləri də razıdır. Bunu alimlər asanlaşdırma yolu ilə, asanlaşdırma kimi daha aydın olsun, sadə olsun deyə oxuyuculara bilmək üçün, öyrənmək üçün, əzbərləmək üçün
Bu da budur. Sen bunu inkar edebilmezsen şeriyette o kadar meseleler var ki istikrar yoluyla bilinip. Lakin problem işgal haradadır. Yani tevhidin bu kismi Kur'an'da olandan sonra, Kur'an'da olandan sonra bunların derdi nedir? Özdə belə deyirlər, İbn Teymiyyə ixtira eləyib. Vallahi. Sufilər, əşarilər deyirlər ki, Allah lənət eləsin deyir, tohidin, tohidə qism əlavə eləyib, ixtira eləyib. Ondan qabaq deyir, heç kim deyir. Belə deyirlər. Ondan qabaq bunu heç kim deyir. Bunlar istəyirlər ki, bu ləfsdə tohid üç qismə bölünür, rububiyyət və sifət, üluhiyyə, belə deyir, heç kim deyib. Birincisi, heç biz bu, bizə bu lazım deyil, kim deyib, deyib. Niye lazım değil? Kim deyir? Kitapta var. Ahsan, kitapta var yani. Yani dedi demedi, var bu. Birincisi, heç biz bununla razılaşmırıq. Ondan qabaq heç kim deyim, biz bununla razılaşmırıq. Çünkü deyənler var. Biz bu barədə çox danışmışam, mən o məsələyə girmək istəmirəm. Hər bir halda biz heç bununla razılaşmırıq. Razılaşsaq da, səlləm necə dələn. Münaqişəyə xatir razılaşdıq. O kitapta var. Problem harda olardı? Ha, kim deyər? Özündən desən. Heç kim deməyim, bu Quranda zaten yoxdur özündən. Tohid çıxartmısan? Qardaş, bu təklik var, o tohid, tohid təkləşdirmə. Bu təkləşdirmə, bu qism haradan götürmüsən? Vallahi, nə bilim, yatdım, yuxuda gördüm, İbn Teymiyyə deyib, əsasız. Bu problemdir, ciddi problemdir. Lakin, bir halda ki, kitabda var, gözümüz üstə yer, tohid budur yəni. Yəni, Qur'ana baxandan sonra tohid bu üç qismdən kənara çıxmır. Bunu insanlara belə təqdim etmək nə problemdir ki? Lakin bu qövmün, bu tayfanın vallahi billahi dərdi var. O dərd nədir? Bizdə dərd yüngül dərd deyil, ağır dərddir. Şirk dərdidir. Şirk. Bunlar öz şirklərini gizlətmək üçün, ört bastır etmək üçün tohidin bu qismini aradan çıxartmaq istəyirlər. Məsələn, ya Seyyidi, ya məsələn Fatimə, ya filan övliya, əğisnə, yaxud mədəd deyirlər də hamısı. Gəlib deyirsən ki, subhanallah, qardaşım, neynədin, bu nə ləfsdir? Deyir, nə olub, nə olub, nə problem var? Belə deyir, fikir ver. Deyirsən ki, bu şirk, sən şirk edirsən, bu duanı ibadət, dua ibadət, ibadət Allahdan başqasına, ölülərə. Deyir ki, mən deyir, etiqat eləmirəm ki, o verir. Mən etiqat eləmirəm ki, müstəqil o təsir edir. Deməli, şirki nə bildi? Rubu, biyə. Rubu, biyə bildi. Düzdəxi, deməli, buna görə şirk, rubu, biyə də şirkdir. Deməli, bu ikinci hissə, Üluhiyyə, bu bunda yoxdur axı. Bu bunda müşrikdir. Əşari, Üluhiyyə də müşrikdir. İndi boynunu almır. Deyir, şirk təsir etiqad etməkdədir. Mən də eləmirəm. Problem yoxdur. Hə, kim bu qismi çıxardıb Üluhiyyəni deyir, bidətdir. Hə, gizlətməkdir yoxsa yox? Gizlətməkdir. Miskin tayfa, Rabb sözü ilə ilah sözü arasında fərq görə bilmir yəni. Rububiyyə, Rabb ismi. Üluhiyyə, el-ilah ismi. İlah sözü ilə Rabb arasında fərq var. Başqa-başqa mənalardır. Düzdəxi. Ona görə biz deyirik ki, bu qövüm əşarilər, sufilər, üluhiyyə tohidində müşrikdir. Və bunu ört bastır eləmək lazımdır, gizlətmək lazımdır. Gizlətmək üçün də bu təqsimatı çıxardanları ittiham edirlər. Deyirlər ki, İbn Teymiyyə ixtira eləyib, yoxdur belə şey. Necə yoxdur? Kitabdadır da. Kitabdadır. Başa düşdü zəxri, niyə? Sərf eləmir. Ona görə onlarda şirk başqadır, yadda saxlayın. Və onların tohid məvhumu başqadır. Məsələn, get bax kitablarına, Fərhad, əqidə barəsində yazılan kitablarına, tohidə görə necə tərif verirlər. Tərif yerindədir. Üluhiyyə yoxdur. Üluhiyyə də təkləşdirmə yox. Tohid nədir? Vahədə yuvahidu. Hə? Tohid.
tekleştirme. Diyor insan tevhid, yani Allah'ı iki Allah bilmiyorsan. Yani tek de. İki halik. Desen iki halik var. Müşriksen diyor. Şirki hasıl eledi rububiyyede. Yaxud deyirlər, əsma sifəti de deyirlər. Deyirlər ki, adların misli yoxdur. Sifətlərinin misli yoxdur. Desən ki, Allahın görməyi kimi ikinci bir şey var, deyir, müşriksən. Tohid budur, şirk də budur. Qalır nə? Üluhiyyə harada yoxdur. Üluhiyyə yoxdur. Ona görə də get bax, get bax məşhədlərə. Bax, get bax məşhədlərə. Doludur da indi. Gedib baxmaq ehtiyac yoxdur yani. YouTube'da doludur yani. Sufilər, əşarilər, mətrudilər. Yani bunu hardan bilirik? Olardı yani Fərhad. Məşhədlərdə ölülərə quburi yalvarır, çağırır, ağlayır, zəlildir, yapışır, tavaf edir. Duranda soruş ki, hansı etiqaddasan? Mən mətrudiyəm mən. Deyəcək, mən əşariyəm. Deyəcək, mən sufiyəm. Çünki bu şirk görmürlər onları. Bunu şirk bilmirlər. Şirk onlardır. Bunu Quran iptal edir bu şübhəni. İndi bu yeri deyil də, hə, Fərhad? Biz bu barədə çox danışmışıq. Yəni. Hər bir halda sualın cavabı olaraq deyirəm ki, məqsəd şirklərini gizlətməkdir. Ona görə də düşmən gözündən baxırlar İbn Teymiyyəyə. İbn Teymiyyə açıq aydın deyirək kitablarında, fətavasında, bir çox kitablarında Ət-təvhidu yənqasimu ilə bu. Ha, deyir, buna bax, bu. Atalarını yandırıb bu təqsimat. Gizlədə bilməyiblər. Halbuki ondan qabaq vallahi deyən alimlər də var. İbn Bat da olsun, İbn Məndəh olsun, biz bu barədə çox danışmışıq. Hə. Yəni başa düşüldü əsas sualın cavabı axı, elhamdülillah. Allah razı olsun.